Oktyabrın 22-sində repartiyorların azadlıq və təhlükəsizlik institutunun mətbuat mərkəzində 15 saylı Yasamal 1-ci seçki dairəsindən deputatlığa namizəd Neymət Pənahlı mətbuat konferansı keçirib. Mətbuat konferansında onun vəkili Rəhim Qazıyev və nümayəndələri iştirak edib. Konferans boyunca Neymət Pənahlı və Rəhim Qazıyevin çıxışları əsasən bu dairədən deputatlığa digər namizəd Müsavat Partiyasının başqanı İsa Qəmbərin kəskin tənqidinə yönəlib. Azərbaycan liderlər ölkəsidir. Bu millətin faciəsidir ki, ölkədə lider yox, liderlər var. Neymət Pənahlı daim milli maraqları şəxsi maraqından yüksəkdə saxlayan lider olub, deyə Rəhim Qazıyev qeyd edib. Neymət Pənahlı da bir saatlik çıxışının əsas hissəsini İsa Qəmbərin ünvanına tənqidlərə yönəldib. Onun xalq hərəkatı, Azərbaycan Xalq Cəbhəsi Partiyasının hakimiyyəti və son müxalifətçiliyi dövründə fəaliyyətini qeyri-qənaətbəxş adlandırıb. Neymət Pənahlı Müsavat Başqanının Ümummilli Erməni Hərəkatı ilə saziş imzalamasını və Sosialist Demokrat Partiyasının Ermənistanın Daşnaqsütun Partiyasını Bakıya gətirməsini pisləyib. Azərbaycan siyasi qüvvələri və mediası iki qütbə bölünüb. Milli mənafədən çıxış edən nə siyasi partiya, nə də media yoxdur. Bu, Azərbaycanın faciəsidir. İqtidarın da, müxalifətin də mövqeyi məlumdur, deyə Neymət Pənahlı qeyd edib. Neymət Pənahlı xalqı milli mənafələr uğrunda mübarizə üçün meydanlara çağırmağın vaxtının çatdığını bildirib. Bu milli mübarizəni mən başlamışam, mən də başa çatdıracağım, deyə Neymət Pənahlı əlavə edib. Meydan hərəkətinin qarşısında Sovet İmperiyasının, mən qısa deyirəm ki, yəni 70 il apardığı təbliğat mexanizmasını 18 gündə biz məhv etdik. Yəni o meydanın, Lenin meydanının adını çevirib azadlıq meydanı qoyan adam mən mənim.